Azərbaycanda özəl pensiya fondlarının yaradılması ilə bağlı qanunvericilik bazası təkmilləşdirilir. Aidiyyatı qurumlarla razılaşdırılma prosesi gedir. Prosesin yekununda müvafiq layihələr baxılması üçün Milli Məclisə təqdim olunacaq. Bəs özəl pensiya fondu nə də vətəndaşlara nə verəcək? Burada yığılan pullara kim nəzarət edəcək? Bir çox ölkələrdə uzun müddətdir ki, özəl pensiya fondları fəaliyyət göstərir. Yəni vətəndaş dövlət pensiya fonduna ödənişdən başqa həm də könüllü olaraq özəl pensiya fonduna istədiyi məbləğdə vəsait ödəyərək pensiyasını artıra və ya özünün pensiyasını təmin edə bilir. Bu pensiya yaşı çatan şəxslərə həm dövlətdən, həm də özəl fonddan pensiya almaq imkanı yaradır. Qardaş Türkiyədə də 2003-cü ildən özəl pensiya fondları fəaliyyət göstərir. 15 milyon kişi bu şəkildə özəl əməklilik sistemində yer alıyor. Birikən para tutarı da şu anına qədər 23,5 milyar dolara ulaşmış durumda. Sistemdən əməkli olaraq ayrılmaq mümkün. İsteyen topluca parasını alabiliyor. İsteyen belli bir dönem içerisinde, örneğin 10 yıllık vade içerisinde aylık emekli aylığı şeklinde ödenmesini isteyebiliyor. Azerbaycan'da da özel pensiya fondlarının yaradılması gündemdedir. Artık bununla bağlı prosesler yekunlaşmak üzeredir. Özel pensiya fonduna istenilen vatandaş vesayet ödeyebilir. Mesela vatandaş küçük meblağda müeyyen işlerle pul kazanabilirse, istediği kadar meblağı özel pensiya fonduna yatırarak gelecekte pensiya almak şansı kazanırlar. İşləməyən insanlar da müəyyən vəsait əldə etdikdə bu vəsaiti özəl pensiya fonduna yatıra bilərlər. Əgər vətəndaşımız özəl pensiya fonduna da ödəniş edibsə, onun pensiya yaşı tamam olan zaman dövlət tərəfindən ödənilən pensiya məbləği 500 manatdırsa, o əlavə olaraq özəl pensiya fondundan 300 manat orta hesabla ödədiyinə uyğun olaraq pensiya almaq imkanına malik olacaq və nəsədə onun pensiyası 500 manat deyil, 800 manat olacaq. Bu imkan verəcək ki, həmin pensiyasımızın pensiya yaşı tamam olduqdan sonra əldə etdiyi pensiya məbləği daha yüksək olsun. Özəl pensiya fondunun digər bir üstünlüyü isə odur ki, hər kəs öz yığımı qədər pensiya alacaq. Yəni, indikindən fərqli olaraq fonda ödədiyi vəsait gələcəkdə müəyyən aylara bölünəcək. Bu, hazırda qanunvericiliyə əsasən 144 ayda. Vətəndaş üçün isə bir şey maraqlıdır. Özəl pensiya fondlarına kim nəzarət edəcək? İllərlə yığdıqları vəsait bir gün batmayacaq ki. Kimdəsə pul varsa bunu fikirləşib gələcəyini, qocalığına təminatdır bir növ. Müsbət hal kimi qəbul edirəm. Özəl pensiya fonduna inamım yoxdur. Mən sonraki pulları kimdən tələb edəcək? Yaranacaq özəl fondların fəaliyyətinin şəffaflığı, həm qanunvericilik bazasının dövlət tərəfindən zəmanətə alınması təminatı olacaqsa yaxşı şeydir. Hökumət hələ ki özəl pensiya fondları ilə bağlı şərtləri tam açıqlamasa da, millət vəkili Vüqar Bayramov deyir ki, özəl fondlarla bağlı dövlətin dəstəyi və zəmanət mexanizmi olacaq. Bu məqamı xüsusi qeyd etmək lazımdır ki, vətəndaş özəl pensiya fonduna pul qoysa da, istənilən halda mütləq dövlət sosial müdafiə fonduna sosial sığorta haqqını da ödəməlidir. Yəni, özəl pensiya fondu dövlət pensiyasına alternativ deyil, sadəcə vətəndaş üçün əlavə imkandır. Zümrüd İbrahimova, Gülçin Aslanlı, Seymur Səmədov, ATV Xəbər.